Cəbrayıl rayonunun igid şəhidi Emin Tahiroğlu İsmailovun əziz xatirəsinə və qəhrəman oğul anası olan Məlahət xanıma böyük ehtiramla. Heç açılmayır çöhrən, gülmür üzün. Ağlayır baxışın, nəmlidir üzün. Qəmdən inləyir hər kəlmən, hər sözün. Eldən uzaq düşən Məlahət anam, sənə Cəbrayılın elin gərəkdir. Öz torpağın, suyun, havan gərəkdir. Öz balan, igid Eminin gərəkdir. Emini gözləyən Məlahət anam, işğalda qalmışdı doğma vətənim. Yollandı cəbhəyə igid Eminim. Talış dağda şəhid oldu Eminim. Gözləyir yolunu Məlahət anam. Çiynində al bayraq döyüşə girdi. Üç rəngli bayrağa bükülü döndü. Kamil qızı yazar ay şəhid balam. Bizlərə əmanət Məlahət anam. Bizlərə əmanət Məlahət anam.